Ermənistanın Gəncədə törətdiyi terror aktını, soyqırım aktını studiyamızda Millət Vəkili Qənirə Paşayeva ilə müzakirə edəcəyik. Qənirə xanım, axşam, üzr istəyirəm, sabahınız xeyir Qənirə xanım. Biz gecə saatlarından canlı efirdəyik və doğrusu mən səhərin açıldığını fərqində deyim. Elə hamımız o vəziyyətdəyik. Təbii ki, hamımızın bugün, indi bütün azərbaycanlıların dünən gecə saatlarından saat 1-dən başlayaraq hamımız Gəncədəki insanlarımızla bərabər oyağıq. Hamımızın qəlbi də, duaları da, hamısı onlarla bir yerdədir. Mən həyatını itirən mülkü şəhidlərimizə bu işğalçı Ermənistanın, bu terror dövlətinin törətdiyi bu qanlı cinayət, bu soyqırım aktı nəticəsində həyatını itirən mülkü şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yaralılarımıza şəfalar diləyirik ki, onlar tezliklə sağalsınlar və qəhrəman Gəncədəki insanlarımıza da deyirik ki, bütün Azərbaycan xalqı bu dəqiqə duası ilə də qəlbi də hamısı sizinlə birlikdədir. Bilirsiniz, mən elə bütün gecə saatlərində indiyə qədər bir sıra xarici ölkələrin kütləvi informasiya vasitələrinə müsahibə, açıqlama verdim və ya canlı bağlantılara qoşuldum. Orada da eyni düşüncəni paylaşdım ki, 30 il keçib, amma işğalçı Ermənistanın mahiyyətində, bu dövlətin mahiyyətində heç bir şey dəyişməyib. Soyqırım zehniyyəti, terror zehniyyəti, mülkü vətəndaşlara qarşı dəhşətli cinayətlər, eyni yanaşma 30 ildə bu dövlətin xislətindən, mahiyyətindən çıxmadı. Xocalı soyqırımı və Xocalı soyqırımında necə dinc insanlara, mülkü vətəndaşlara qarşı o dəhşətli cinayətləri törədirdilər və Sarkisyan da sonra çıxıb deyirdi ki, biz Xocalını törətdik, azərbaycanlılara göstərmək istəyirdik ki, biz nələri etməyə qadirik, yəni necə vandalizmi, barbarlığı, insanlıq əleyhinə cinayətlər törətmək xislətinə sahibdir Ermənistan. İndi də eyni mahiyyətlə Gəncəyə qarşı bu dəhşətli cinayət həyata keçirilir. Bugün Gəncə Ermənistanın dövlət səviyyəsində həyata keçirdiyi terror siyasətinə qarşı bir müqavimət mərkəzinə çevirir. Bilirsiniz, bu bir soyqırımdır. Biz bunu belə də, soyqırım nədir? Soyqırım, bəli, etnik, onlar niyə? Azərbaycanlı olduğu üçün. Azərbaycanlı olduğu üçün silahsız və gecə saatlarında müdafiəsiz olan insanlar, bilinir ki, gecə saatlarında insanlar evində yaşlı, uşaq hamısı yatırlar. Belə bir dövrdə onların yaşadığı binaları hədəfə almaq və bu belə deyək, planlı şəkildə olur. Bu silahlar qadağan olunub. Qadağan olunmuş silahlarla bu qərar siyasi qərardır. Bunu Paşinyan özü verib bu təlimatı, bu qərarı və mülkü vətəndaşları hədəfə almaq ki, qoy insanlar orada ölsün, biz də azərbaycanlılara göstərək nələrə qadirik. Bu bir soyqırım aktıdır və işğalçı Ermənistan buna görə cavab verəcək. Bilirsiniz, onlar hər zaman olduğu kimi o deyirəm, o mahiyyət, silahlı qüvvələrimiz, bugün Azərbaycan dövlətimiz, Ali Baş Komandanın rəhbərliyi altında silahlı qüvvələrimiz bir müqəddəs savaşdayıq biz, müqəddəs bir mübarizədəyik, torpaqlarımızı vətən müharibəsindəyik, torpaqlarımızı işğaldan azad edirik və işğalçı Ermənistan onun o terrorçu çətələri, silahlı qüvvələri Azərbaycan ordusu qarşısında dayana bilmir, darmadağın edir Azərbaycan silahlı qüvvələri işğalçı Ermənistan ordusunu. Düşünün, elə cəmi bu neçə günün içərisində 2 milyard dollara məbləğində cənab prezident dedi, hərbi silah sursatını Azərbaycan silahlı qüvvələri dağıdıb. İtkilərinin sayı hesabı yoxdur, yəni insan itkilərinin. Artıq erməni anaları etiraz aksiyası keçirir ki, bizim uşaqları cəbhədə aparıb öldürməyin. Valla bu etiraz aksiyasını necə keçirirlər mən bilmirəm, amma onlar artıq anlamalıdırlar ki, onlar rədd olub çıxıb getməlidirlər Azərbaycan torpağına. Nə qədər ki, rədd olub çıxıb getməyib, bax belə cinayətlərə əl atacaqlar ki,
işğal altında olan torpaqlarımızdan Gəncə ən az 60-70 kilometr məsafədədir. Mingəçevir təxminən 100 kilometr məsafədədir. Və raket növbəti dəfə Ermənistan ərazisindən atılır. Bəli, Ermənistan ərazisindən atılır. Çünki niyə yenə deyirəm, silahlı qüvvələrimizə qarşısında dayanma gücü yoxdur. Kəndlərimiz, qəsəbələrimiz işğaldan azad olur. Özü də yavaş-yavaş da yox, elə surətlə azad olunur. Ona görə də, bax, biz də mülkü vətəndaşlarınıza belə zərər vurarıq deyə intiqamı sizdən belə alarıq düşüncəsi ilə əslində nə qədər bu soyqırım, terror, insanlıq əleyhinə cinayət xislətində olduqlarını da göstərirlər. Və təbii ki, burada bir neçə məqsədlər var. Birinci məqsədlər ondan ibarətdir ki, bu belə deyək, ikinci böyük şəhəridir Gəncə Azərbaycanın. Mülkü vətəndaşlara bu zərəri vuraq, bir təşviş yaradaq, qorxu yaradaq. Buna nail olmaqları mümkünsüzdür. Mən bir az əvvəl bir videoya baxdım. İnanırsınız, bu düşmənə verilən ən ağır bir cavabdır. Dağıntılar arasından çıxarılmış yaralı gənc deyir ki, indi çıxarılıb, bir neçə saniyədir. İndi çıxarılıb, deyir ki, bizi qorxuza bilməzlər. Onlar anlamırlar ki, onlar bizi qorxuza bilməzlər. Biz torpaqlarımızı işğaldan azad eləyəcəyik və bizim qarşımızda onlar dayana bilməyəcək. İkinci məqsədi Azərbaycan dövlətinə deyir ki, Siz əgər bu torpaqlarınızı işğaldan azad etmə əməliyyatını dayandırmazsınız, biz də sizin mülkü vətəndaşlarınıza bu cür zərər verərik. Bu, bundan öncəki hücumun cavabını çox ağır şəkildə aldılar. Bu hücumun da Ali Başkomandan demişdi, çox ağır alacaqlar onun cavabını. Bu dəhşətli cinayətində törətdikləri cavabını insanlarımız görəcək bir-iki gün içərisindəki işğal altında olan torpaqlarımızda o işğalçıya çox ağır o cavablar veriləcək. Əsas da məsələlər ondan ibarətdir ki, Azərbaycan xalqının səbrini tamamilə daşırsınlar, əsəblər tarıma çəkilsin. Baxın, oradan Naxçıvana hücum edirlər. Çünki niyə Türkiyənin qarantörlük haqqı var Naxçıvan üzərində? Oradan Türkiyəni çəkmək, buradan mülkü vətəndaşları vurmaq ki, Ermənistanın içini Azərbaycan-Türkiyə vursun və bunlar o dəqiqə o məqsədləri var idi ki, indiyə qədər nail ola bilmədilər ki, kollektiv təhlükəsizlik təşkilatına gedir, deyirlər, axı biz sizlə bir hərbi ittifaqdayıq, niyə gəlib bizim yanımızda vuruşmursunuz? Onlar da deyir ki, axı bu məsələlər Azərbaycanın ərazisində gedir, biz hansı əsasla girə bilərik ora və Azərbaycan dövləti də icazə verməsə, dırnaqarası o sülh yaratma deyək, misiyası, o əskərləri də oraya gələ bilməz, çünki Azərbaycan buna icazə verməz, ora bizim işğal altında olan torpağımızdır. İşğaldan azad olunmayan torpaqlarımıza hələ bizim insanlarımız o torpaqlarımıza dönməyib. O dırnaq arasında sülh yaratma misiyası nəyi, kimi təhlükəsizliyini qoruyacaq işğalçıların? Təbii ki, biz ona icazə verməyəcəyik. Cənab Prezident də bunu açıq şəkildə dedi. Ona görə bütün məsələləri Ermənistanın içinə çəkmək və onları Kollektiv Təhlükəsizlik Şurasına demək ki, gəlin indi bizim yanımızda Azərbaycana qarşı savaşın və bu bölgədə Rusiya ilə Türkiyəni üz-üzə gətirmək. Ona görə də bu təxribatlarına da Azərbaycan dövləti çox ciddi strategiyayla, çox ciddi şəkildə addımlayaraq ona işğalçıya heç bir imkan vermir ki, onlar istəklərinə nail ola bilsinlər. Hətta belə kiçik istəklərinə də nail ola bilsinlər və işğal altında olan torpaqlarımızda işğalçıya çox layiqli şəkildə cavablar verilir və torpaqlarımız, kəndlərimiz işğaldan azad olunur və bundan sonra da olunacaq. Ona görə də işğalçı Ermənistan bütün təxribatlara əl atır. Ona görə bizim insanlarımız bunu bilməlidir və mən buradan istəyirəm, indi televiziya kanallarımızı təbii ki, xarici ölkələrdəki soydaşlarımız da izləyir. Onlar da indi artıq məlumat alıb və müxtəlif ölkələrdən izləyir. Birincisi, mən Azərbaycanda insanlarımıza, jurnalistlərimiz, KİV qurumlarımız, siyasətçilərimiz, kimlərin xarici ölkələrin kütləvi informasiya vasitələri ilə əlaqələri var, əməkdaşlıq var, onlara
onlara səslənirəm ki, yatmaq zamanı deyil, belə deyək, oturmaq zamanı da deyil. O əlaqələrdən maksimal istifadə edib biz xarici ölkə kiblərindən səsimizi daha da çox duyurmalıyıq. Baxın, cənab prezident bu qədər ağır belə deyək, qrafikin, işlərin arasında bütün günü xarici ölkələrin kütləvi informasiya vasitələrindən həqiqətləri çatdırır. Ona görə biz hamımız bilməliyik ki, silahlı qüvvələrimiz ön cəbhədə, biz də informasiya cəbhəsində düşmənə layiqli cavab verməliyik. Ona görə xarici ölkələrdəki soydaşlarımızı da çağırıram ki, yaşadığınız ölkələrdə siz o ölkələrin siyasətçilərinə, rəsmilərinə, kiblərinə, sosial media üzərindən ofislərini telefonlarla arayaraq, bu videolarla, fotolarla gerçək məlumatları daha çatdırın. Nələri törədiblər Gəncədən? Kiçik yaşlı uşaqlara, mülkü vətəndaşlarımıza qarşı nə cinayətlər törədiblər. Bunu geniş şəkildə yayın, sosial şəbəkələrdə siz öz ölkələrinizdə çox fəal olun. Twitterdə və digər sosial şəbəkələrdə, Twitterdə siyasətçilər, dünyanın bütün ölkələrində siyasətçilər, kiblər, belə deyək, sivil toplum təşkilatları, onlar çox aktiv olur, ictimai fəal. Twitterdə daxil olmaqla sosial şəbəkələrdə yaşadığınız ölkələrdə bu fotoları, videoları, məlumatları geniş şəkildə yayın. Çünki biz bütün dünyanın bu işğalçı zehniyyətin nələr, insanlıq əleyhinə necə cinayətlər törətdiyini daha da geniş şəkildə yaymalıyıq. Eyni zamanda da beynəlxalq təşkilatlara beynəlxalq təşkilatlarla bağlı bir sual vermək istəyirəm sizdən. Uzun illər siz millətvəkili kimi fəaliyyətiniz dövründə beynəlxalq tribunalardan çıxış eləmisiniz, Aşbada dəfələrlə Ermənistanın işğalçılıq siyasətini ifşa etmisiniz. Bugün Gəncədə ikinci dəfədir hadisə baş verir və bu dəfə daha genişdir bu faciənin miqyası, Gəncədə törədilən bu faciənin miqyası, erməni terrorunun miqyası. Bütün çılpaqlığı ilə kadrlar birbaşa bağlantıda bütün dünyaya yayımlanır. Türk telekanalları ərazidən birbaşa yayımlanır, xarici ölkələr və s. Artıq, belə deyək, vaxtı gəlməyibmi dünya ictimaiyyətinin bunu açıq şəkildə görməsinə və Ermənistana qarşı tutarlı təzyiq göstərməsinə? Daha nə baş verməlidir ki, dünya ictimaiyyəti terrorçunu terrorçu adı ilə çağırsın və ona sadəcə bir bəyanatla yox, hansısa bir sanksiya ilə, ciddi siyasi təzyiqlə təsir göstərsin. Birincisi, mən qardaş Türkiyə ilə buradan təşəkkür eləmək istəyirəm. Çünki elə o hadisə başlayanda, o terror aktı işğalçı Ermənistan tərəfindən törədiləndən, mən özüm də elə Türkiyənin bir neçə önəmli televiziya kanallarına bağlantılarda iştirak eləmişik. Türkiyə Azərbaycanın səsini bütün dünyaya bizimlə bərabər indi duyurur, yəni bu gerçəkliklərin daha çox duyurulması üçün. Bilirsiniz, biz daha da çox bu işləri gördükcə görürük ki, dünyada Azərbaycanın haqq səsini, ədalətini dəstəkləyənlərin də sayı getdikcə artır. Baxın, əvvəlki illərlə müqayisədə. Amma o ölkələr var ki, o ölkələr hər zaman bu işğalçı Ermənistanın cinayətlərinə səssiz qalıblar. Onlar gerçəkləri bilə-bilə səssiz qalıblar. Gerçəkləri bilə-bilə duyarsız qalıblar və onların səssizliyinin o duyarsızlığının nəticəsidir ki, bu işğalçı Ermənistan bu qədər cəsarəti alıb, bu soyqırımı, terroru, mülki vətəndaşlara qarşı bu cinayətləri törədə bilir. O ölkələr yenə də səssiz, sanki kardılar, kordular, heç nə eşitmirlər, bilmirlər, duymadılar. Amma biz buna rağmen həmin o ölkələrdə də bizim insanlarımız, hamımız onların siz eşitmək istəməsəniz də, görmək istəməsəniz də, biz sizin görməniz, eşitməyiniz üçün bunu daha geniş şəkildə yayacaq deyib, o ölkələrdə də yaymaq lazımdır. Əslində, mən bunu açıq şəkildə deyirəm, bizim bu mülki vətəndaşlarımızın qanı işğalçı Ermənistanla bərabər ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin də üzərindədir, əlindədir. Çünki ATƏT-in Minsk qrupunun həmsədr ölkələri bu günə qədər işğalçı Ermənistana təzyiq göstərməməsi, işğalçıya qarşı qətnamələrin yerinə yetirilməsi üçün heç bir baskı etməməsi, onların törətdiyi bütün cinayətlərə laqeyd, duyarsız qalmasının nəticəsidir ki, onlar bu cəsarət alır. İndi
sabah da açılıb, gecə yatıblar. Bizim insanımız oyaqdır bütün günü, bütün gecədən. İndi o ölkələrin səfirləri buradadır. O ölkələrin səfirlərindən biz hamımız tələb edirik, xalqımız. Dursunlar, getsinlər Gəncəyə və biz onlardan artıq açıqlama, ciddi bir etiraz açıqlaması və ATƏT-in Minsk qrupunun həmsədirlərindən ciddi artıq addım gözləyirik. Əgər bu dəfə də onlar hər zamanki mövqeyindəki kimi duyarsız, belə ümumi sözlərlə yanaşmalar ortaya qoysalar, artıq mən sizə deyim, zaten Azərbaycan cəmiyyətində ATƏT-in Minsk qrupunun həmsədirlərinə etimad yox. Sıfır etimad yoxdur. Heç bir, mən belə adam tanımıram, desin ki, mənim onlara etimadım qalb. Amma biz artıq bu qurumu tanımadığımızı da tələb eləyəcək. Yəni, biz artıq belə bir qurumu qəbul eləyəcək. Yer gəlmişkən bir... Çünki bu qurum artıq onda belə... Bu artıq bir daha göstərirlər ki, nəinki neytral deyilir, nə ədalətdən yana deyirlər zaten. Neytral da deyilir, biz işğalçının tərəfiyik. İşğalçının tərəfi olan bir təşkilat, həmsədirliyinin üstü, bizi, biz nəyimizə lazımdır, biz də onu qəbul eləmirik. Qəndir xan, bir replika eləmək istəyirəm. Onlar nə açıqlama verir, biz də onları heç biri qəbul eləmirik. İcazənizlə, sizin sözünüzə qüvvət. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop Twitter hesabında Gəncə və Mingəçeviri Ermənistan Silahlı Qüvvələrinin raket atəşinə tutması ilə bağlı münasibət bildirib və çox maraqlı bir fikir səsləndirib. Hələ də bu müharibə cinayətlərinə göz yumanlar bilməlidirlər ki, beynəlxalq hüquqda ortaq olmaqda günahlandırılacaqlar. Əlbəttə. Yəni, məsələ... Bilsiniz, bir işğala, cinayətə, terrora səssiz qalmaq onunla ortaq olmaq deməkdir. Ona görə də bu Minsk qrupunun həmsədir ölkələri bu 30 il içində, baxın, işğalçı Ermənistan nə cinayət törədir, səssiz qalırlar. Amma Azərbaycan gedib öz torpağını işğaldan azad eləməyə başlayan kimi bunların yadına düşür ki, belə bir münaqişə var imiş, biz bununla məşğul olmalıyıq. Hə, açıqlama nədir? Azərbaycana dur. Dayanın, durun, atəşi bərpa eləyin. Ermənistana niyə dur demirlər? O körpə uşaqların şəkillərini görür. Bunu işğalçıya dedən çıx get də. İşğalçı nə gəzir bizim torpağımızdakı? Biz onu oradan zorla çıxarmalıyıq. Elə bil ki, kiməsə deyirsən... O bizim suveren hüququmuz. Elə bil ki, sizin evinizə bir oğru gəlib, evinizi gəlib zəbd eləyib. Sizə deyirlər ki, bilirsən, siz də gəlsən, siz də gəlirsiniz ki, evinizdəki oğrunu çıxartmağa. Deyirlər ki, bir dil tapın, danışın da, çalış onları çıxartmayasın. Desən, necə yəni çıxartmayın? Bu mənim evimdir, hər şeylə. Bu da mənim evimə gəlib basqın eləyib, girib və mən də bunu evimdən çıxardıb atmalıyım. Ya özü çıxıb getməlidir, rədd olub, ya da mən bunu çıxardıb atacağım. Bunlar Azərbaycan uğurlu əməliyyatlar keçirib, bu işğalçını rədd eləyib torpaqlarımızdan çıxarmağa başlayan kimi tökülürlər. Durun. Niyə durun? Bu, Ermənistanın status quo-nu müdafiə eləmək, Ermənistanı müdafiə eləmək deməkdir. Cənab prezidentə mesajını verdi. Mən dedi, onu dəyişdim. Nə status quo yoxdur, nə yeni təmas xətti yoxdur, heç bir şey yoxdur. Ya gedirlər torpağımızdan, ya da biz onları çıxardıb, zorla belə könüllü getmək istəməyəni biz necə çıxartmağı lazım bilirik, çıxaracaq. BMT-nin illərdir kağız üzərində qalan qətnamələrini bugün Azərbaycan əskəri icra. İndi bilirsiniz, indi onlar görürlər ki, dayana bilmirlər Azərbaycanın qabağında xarici qüvvələri ki, gətirmək ki, onların yanında döyüşsün. Buna heç bir əsas Azərbaycan vermir, buna nail ola bilmirlər və bütün məqsəd, hə, mülkü vətəndaşları belə eləyək, Azərbaycanda belə bir ciddi bir narahatlığı yaradaq. Anlamırlar ki, bu artıq Azərbaycan xalqı, bu erməniləri də Ermənistanı da çox yaxşı artıq tanıyır. Onların nə edə biləcəyini də, bütün xislətini də bilir və bizim insanımızı belə, belə deyək, terror aktları ilə geri çəkmək mümkün deyil. İnsanımız daha da əzmlən onların bu cinayətləri, hər törətdiyi mülkü vətəndaşlarımıza cinayətdən sonra insanlarımız tam əksinə deyir ki,
daha da sürətlə addımlasın ordumuz, torpaqlarımızı daha da sürətlə işğaldan azad edək. Ona görə də insanlarımız əmin olsunlar ki, bütün o həyatını itirən balalarımızın, mülkü vətəndaşlarımızın, qardaş bacılarımızın intiqamını bir-iki gün içində dövlətimiz, silahlı qüvvələrimiz, işğal altında olan torpaqlarımızda o işğalçıdan çox ağır şəkildə ödədəcəklər və onlara o elə ağır zərbələr vurulacaq ki, onlar bu cür cinayətlərin onlara nələrə başa gələcəyini görəcəklər. Bax, bu mənzərəni izləyirik Qənirə xanım sizlə bir yerdə, Gəncədən görüntülərdir. Gecə saat 1 radələrində, birinci hücumda təxminən 2 radələri idi, bugün gecə saat 1 radələrində məqsədli şəkildə hər iki halda sırf insanların yaşadığı ərazi, yəni yaşayış binaları, hər hansı bir dövlət obyekti yox, sırf yaşayış binaları atəşə tutuldu. Bununla Ermənistan əslində məğlub ordu son və ölkə olduğunu göstərir. Necə son çırpınışlarıdır, Azərbaycan dövləti olaraq son şansı vermişdi Moskvada ki, çıxın gedin. Amma onlar bunu dəyərləndirə bilmədilər bu son şansı və mülkü vətəndaşlarımızı hədəf aldılar və artıq o son şansları da bitdi. İndi bunun ağır bədəllərini, çox ağır bədəllərini ödəyəcəklər. Çox ağır bədəllərini ödəyəcəklər. Çünki bu uşaqlarımıza qarşı, sivil insanlarımıza qarşı törədilən bu dəhşətli terroru Azərbaycan xalqı nə bugün, nə heç 5 il, 10 il sonra da biz unutmayacağıq, bu bir mənalı. Amma bunun üçün, hər mülkü şəhidimiz üçün, hər yaralımız üçün onlar çox ağır şəkildə cavab verəcəklər. Necə ki, 2 milyard dollarlıq silah sursatları darmadağın edilib, nə qədər itkiləri var, indi qocaları yığıb gətirirlər ki, işğal etdikləri torpaqlarımızda savaşsınlar. O ölkələr ki, onlara da yardım göndərir silah sursat, qoy göndər, onu da vurub dağdacaq, görə nə qədər göndərəcəklər. Yəni ki, Ermənistan artıq həm bir dövlət kimi məğlub dövlətdir, həm ordu kimi. Onsuz da başqalarının işğalçı dövlət olması ilə o məğlub idi və bugün cəbhədə Azərbaycan əskəri yeni bir tarix yazır və bundan sonra heç nə əvvəlki kimi olmayacaq artıq. Yox, bilirsiniz, onlar bu ağır psixoloji zərbəni də qəbul eləməkdə onlar üçün çətindir. Çünki bilirsiniz, məğlubiyyət sindromu. Son 100 ildə ilk dəfədir ki, bir də vurğuluyuram, son 100 ildə ilk dəfədir ki, Azərbaycan xalqı ondan zorla əziyyət verilərək, zülüm verilərək alınıb, o işğalçı dövlətə, o işğalçılara verilən torpaqları və o işğalçının arxasındakı güclərin dəstəyi ilə işğal etdikləri torpaqlarımız ki, bugün Ermənistan bizim torpaqlarımızdır. O dövlət bizim, o işğalçı dövlət bizim torpaqlarımızda yaradılıb və 20%-imizi də hələ işğal edib silahlı qüvvələrini yerləşdirmişdilər və orada qeyri-qanunu məskunlaşma aparır. Və 100 il içərisində ilk dəfə idi Azərbaycan ondan zorla qoparılan torpaqları geri qaytarmağa başladı. Bu bir önəmli yeni bir tarixi səhifə yazır Ali Baş Komandanımız. Cənab Prezidentin rəhbərliyi ilə silahlı qüvvələrimiz də, xalqımız da çox önəmli bir tarixi səhifələri yazmağa başlayır və ermənilər və onun arxasındakilər bunu həzm edə bilmirlər ki, Azərbaycan bir 20-25 il içərisində bu gücü qazandı. Doğru siyasət nəticəsində dövlət başçımızın apardığı xalq dövlət həmrəliyi nəticəsində bu gücü qazandı və bu günləri bu güclə torpaqlarımızı, öz torpaqlarını işğaldan azad edir. Ona görə işğalçı Ermənistan bütün tərəflərdən məğlubiyyətə düçardı. Ona görə də onlar bu sivil insanlara, mülkü vətəndaşlara hədəfə almaqla bir özlərində son çırpınışda bir təskinlik tapmaq istəyirlər. Amma heç bir şeyə nail ola bilməyəcəklər və daha ağır vəziyyətdə. Ermənistan zaten artıq bitmiş bir dövlətdir. Daha da bitəcək. Yəni, o torpaqlarımızdan onları elə şəkildə çıxarılacaq ki, onların bir də başqasının torpağına göz dikmək neçə illərlə belə deyək, düşüncəsi çox ağır o dərsi verəcəklər və bu törətdikləri
çox dəhşətli bir cinayətdir və bu cinayətin də ağır cavabı olacaq. Çox sağ olun, Qənirə xanım. Təşəkkür edirik sizə və ümid edirik, inanırıq, arzu edirik ki, növbəti qələbə xəbərlərini sizi studiyada müzakirə edin. Mən sizi xahiş edirəm, bütün jurnalistlərimizdən də çağırış edirəm ki, sabah açılır, bütün beynəlxalq təşkilatların buradakı ofislərinə zəng edirsiniz və hamı tələb eləməlidir ki, niyə oturubsunuz siz Bakıda? Sizin indi Bakıda nə işiniz var? Sizin hamınız indi Gəncədə olmalısınız və oradan gedib yerində gerçəklikləri görüb biz sizin təmsil elədiyiniz Azərbaycanda təşkilatlar var ki, onların mərkəzlərinin açıqlamalarını gözləyirik. Biz Avropa Şurası İnsan Haqları Komissarının açıqlamasını gözləyirik ki, görək ayrı vaxtı kiçik bir şey olanda bar-bar bağıran saatlarla komissar, indi biz onun açıqlamalarını gözləyirik. Amnesty International, Freedom House, nə bilim, o insan haqları deyib bar-bar bağıran təşkilatların biz səsini eşitmirik. Onların səsi indi çıxsın, görək niyə onların səsi çıxmır? Və ya BMT-nin burada ofisi var, Avropa Şurasının, digər bütün beynəlxalq təşkilatların və jurnalistlərimiz də onlardan elə sabah artıq açılır ki, siz Gəncəyə gedirsinizmi? Niyə getməyibsiniz? Təşkilatınızın açıqlamaları hardadır? Niyə vermirsiniz? O zaman siz niyə ümumiyyətlə mövcudsunuz? Bu məsələlərdə çox ciddi şəkildə o ictimai qınağı da çatdırmaq və tələb eləmək lazımdır ki, siz bu sahələrdə olan təşkilatların açıqlamaları olmalıdır və ciddi açıqlamalar gözləyirik. Çox sağ olun, Qənirə xanım, təşəkkür edirik və bir daha xatırladırıq ki, studiyamızın qonağı millət vəkili Qənirə Paşayeva idi.